Dostluq nə qədər ciddi məsələ olsa da, o qədər də təhlükəli bir məsələdir. İnsan seçdiyi dostunu, dostluq elədiyi insanı dəqiq seçməlidir. Çünki insanın axirətinə təsir eləyir bu məsələ. Ona görə hədislərimizdə məsumlar buyurublar, insan dostunun dinindədir. Bunun mənası nədir? Yəni, insanın dostu hansı xüsusiyyətdə olsa, o xüsusiyyət insana da təsir eləyər. Elə dost seçəsən ki, gərək ziyana düşməyəsən, zərər görməyəsən. Qur'an-ı Kerim buyurur, İnnəməl müminunə ixvə. Qur'an buyurur, müminlər bir-birlərinə qardaşdırlar. Arxasıca buyurur, Fəəslihu bəynə əxəvəykum. Buyurur, bir-birinizlə rabitəni islah eləyin. Xarab eləməyin. Müminlər bir-birləri ilə aralarındakı münasibətləri gərək xarab eləməsinlər. Bu, İslamın qardaşlığa olan baxışıdır. Ki, bir-birinizə kömək eləyin, bir-birinizi islah eləyin. Əgər bu ayəyə əməl eləmək istəsə insan, gərək qardaşından da sözü rahatçılıqla qəbul edə bilsin. Belə şərait yaratma ki, qardaşın səndə bir nöqsanı görür, qorxur sənə deməyə. Ki, desəm qəbul eləməz. Desəm inciyər məndən, neçə illik münasibətimiz var. Heyf də o münasibətin üstündən xətt çəkmək istəmir, demir. İmam Sadiq ə.səlam buyurur, atam İmam Baqir mənə 3 dənə nəsihət elədi. Buyurur, məni o 3 dənə nəsihətlə ədəbləndirdi. Buyurdu, birincisi budur, ya bunəy, la təshəb sahibəssu. Buyurdu, birinci budur ki, pis insanla dost olma. Pis rəftar eləyən, pis əxlaqlı insanla dost olma. Bütün insana təsir edir. Demək ki, o namaz qılmayandı, o dilinin, iffətin qorumayandı, yox, mən ona oturub duram, mənə təsir eləmir, o cürdür. Sən özün də hiss eləmirsən. Yavaş-yavaş təsir edir. Sən özün də hiss eləmirsən heç. Pis insanla ki, oturdun, durdun, onun düşüncələri yavaş-yavaş sənə təsir edir. Əvvəl naməhrəm gələndə fikirləşmədən gözü yumurdu. İndi naməhrəm gələndə əziyyət çəkirsən. Baxmamaq üçün. Bəs bu təsirdir. Əvvəl dilindən hədis tökülərdi, Quran ayəsi gələrdi. İndi başqa sözlər gəlir. Bəs bu təsirdir. Dost insana təsir edir. Yaxşı əxlaqlı da olsa, görsən insanı dəyişir, gözəl əxlaqlı edir. Pis əxlaqlı da olsa dəyişir. Əvvəl görsən, zarafat çox eləməzdi. İndi çox zarafat eləyənlə insanla oturub durur. Artıq bu da elə harada gəldi, yerli, yersiz zarafat eləməyə başladı. Əvvəl heç bu cür insanlardan acığı gəlirdi ya. İndi yavaş-yavaş dəyişilib olub öz olur. Əxlaq alimləri bir dənə söz deyilə, deyirlər, insan əxlaqı oğrudur. Yaxşı insanla oturub dursan, oğrayacaq, yaxşı xüsusiyyətləri oğrayacaq. Çünki onda pis yoxdur ki, oğrasın. Pis insanla oturub dursan, onun pis xüsusiyyətlərini oğrayacaq, çünki onda yaxşı yoxdur. Sən gəri özün seçəsən ki, mən kimlə oturub duracam? Ki, ondan o xüsusiyyətlərə mənim əxlaqım yavaş-yavaş oğruyur. Pis oluramsa da, pis dostların, seçdiyim pis dostların nəticəsidir. Allah bizi öz dostunu düzgün seçənlərdən və dostluğa layiq olanlardan qərar versin inşallah.